Güney Hanım. Güney ve BBC Hatire Gence İstanbul Genetik Klinikası'nın emektaşı tarafından DNA testi için kan alınır milyonların karşısında. Ben buradan teşekkür ederim çünkü bu bir temennasız senahtarlama kömeği için edilir. Gence İstanbul Genetik Klinikası'na rehberliğine başta Aytaç Hanım olmakla bütün emektaşlarına teşekkür ederim. Ve qeyd edeyim ki regionun en büyük genetik analizlerinin götürüldüğü laboratuvara Qərb bölgəsində Gəncə İstanbul Genetik Klinikasındadır. En kısa zamanda doğru, dəqiq analizleri veribdilər bugüne kadar sənaxtarramda ve bugün de güvendiğim için Gəncə İstanbul Genetik Klinikasına üst tutmuşam, minnettarım ve Allah ettiğiniz bütün yaxşılıqları benim güzel bacım Aytac karşına çıxartsın. Övladının o güzel balam var, oğlun. O en büyük universiteti kazanıbdır xarici ülkede, en adlı sanlı universiteti kazanıb. Allah o evladının qabağına çıxartsın. Mənim əziz bacım, mənim vətənpərvər milletine, dövlətine xidmət edən gözəl xanım. Övladları atmaq olmaz. Onlara bu əziyyəti yaşatmaq olmaz. Günel, aslında Xatirə bibisi, götür mikrofonu. Rəhmətə gedən qardaşının bir yadigarı olmasını inanıram ki, arzu edirsiniz. Əlbəttə. Buradan döndükdən sonra 5-ci gün ağladığınızı da bilirəm. Göz yaşı tökdüyünüzü də bilirəm. Tam səmimi mənə bir sözdür. Dua edirsənmi ki, Günel qardaşının doğmaca qızı olsun? Əlbəttə, istəyərəm. Çox istəyərəm. Dörd bacısınız. O iki bacı niyə gəlməyib? Rayondadılar. Mənim qardaşımın, rəhmətə gedən qardaşımın. Evdə... Bir yadigarı birinin xırda balaca uşağı var. Əlim, ayağım, gözüm də olmasa, mən sürünə-sürünə gələrdim ağla. Yox, hey. Valla onlara atam... test keçirməyə heç ehtiyacı yoxdur. Bir daha fizonomiyasına baxırsınız. Siz keçin onu. Necə də oxşuyurlar bir-birinə. Günel, yerinizi dəyişir. Bəli, oxşuyurlar, çox oxşuyurlar. Zülfiyyə xanım, onların fizonomiyasına fikir verin. Oxşuyurlar bir-birinə. Çox oxşuyurlar, bəli, bəli, haqlısınız, oxşuyurlar. Mənim üçün maraqlıdır ki, Günel necə? O ürəkdən mi bu genetik analizin olmasını istədi? Pis olmadı mı ki, yəni ona dedilər ki, DNA testi olsun? Yəni bu onu bura gəlişinə peşman etmədi mi? Yes. Ürəyincə oldu yəni. Pis oldu. Ürəyincə mi oldu? I do not know what that means. Yani bu DNA testinin götürülmesi onun yüreğince mi oldu? Yeah, I'm willing to take it. It doesn't really upset me, no. Makes me just a bit nervous, but that's it. Elbette. Kədərləndirmədi, normaldı. Əslində, mənə elə gəlir ki, Günel də əmin olmaq istəyir ki, ailə onun doğmalarıdır. Çünkü bazı suallar var Xatirə xanımın beyninde dolaşan suallar var. O deyir ki, belki de o uşaq benim kardeşimin değil. Ama milyonlarla tamaşaçı yazdı bize. Günel ve Bibi sanki bir almanın yarısıdır. Belki səhv deyirəm. Bir almanın yarısıdır.